Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün əhəmiyyətlidir. Tezliklə sülh müqaviləsi imzalanacaq. Azərbaycan hələ xeyil əvvəldən sülh müqaviləsinin beynəlxalq prinsiplərini ortaya qoyub. Burada əsas olan da bu prinsiplərdir. Sülh müqaviləsi daha çox Ermənistana lazımdır, nəinki Azərbaycana. Sentyabrda keçirilən antiterror əməliyyatlarından sonra tam anladılar ki, nə qədər haqqüsasalsalar da Qara Qabağ Azərbaycanın ərasidir. Bunu geograf koma açıqlamasında politoloq Cümşid Nüriyev deyib. O bildirib ki, Ermənistan Azərbaycan ərazilərini İran və Rusiyanın köməyi ilə işğal etməsinə və bizim ərazilərimizdə özünə dövlət qurmasına baxmayaraq, bir qonşu ölkə kimi bizə normal münasibətlər və sakitlik lazımdır. Stad. Ermənistanın bizdə əraziləri və ya anklavları yoxdur. Bicay Gədəbəydə başkent var. O vaxt ermənilər oradan çıxıb gediblər. Qazağın 7 kəndindən 4-ü anklav deyil. Sərhəddə bitişikdir. Azərbaycan niyə öz nə bitişik kəndi Ermənliyə verməlidir? Təxminən 600 kvadrat kilometrlik ərazidir. Bunu niyə Ermənliyə verməliyik? Anklavlarda gəlincə Ermənistan bunları qaytarmalıdır. Bu məsələ İrəvanla imzalanmış sənədlərdə də əksini tapıb. Başkənd məsələsi isə yoxdur. Ermənistanın qorxduğu şey Azərbaycanın 1925-ci il xəritəsini tələb etməsidir. Buna görə də təstəläsək əlağa gə düşüblər ki, məsələlər Almatı bəyanaməsi əsasında həll olunmalıdır. Bu bəyanamədir. Azərbaycan SSR-in tərkibinə daxil olanda ərazisi 98 99000 kvadrat kilometr idi. Yəni sonradan Azərbaycan ərazisinin təxminən 13000 kvadrat kilometri Ermənistana verildi həm də qanunsuz yollah. Buna görə də 1975-ci il xəritəsindən danışırlar. Bunu da 25-ci il xəritəsindən qoxduqları üçün gündəmə gətirirlər. Səhadət məsələsi müzakirə olunanda bunlar da müzakirə ediləcək. Bu Azərbaycan dövlətinin səlahiyyətindədir. Biz ancaq fikir söyləyə bilərik. Ermənlər gözəl başa düşürlər ki, Azərbaycanda bu işləri yaxşı bilənlər var. İstatın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.